Sujetimiz var, küçə ticareti. Bir müddət əvvəl görüntüləri yayılmışdı, polislə bir insident yaşanmışdı. Küçə ticareti qadağandı, amma və cərməsi nədir bunun? Hansı hallarda icazə var? Bütün rəsmi şəxsləri danışdırmışıq, eləcə də satıcılar və alıcılar da danışıblar ki, harda satmaq, harda almaq yaxşıdır. Baxaq. Bu günlərdə Yasamalda səki üzərində küçə ticarəti ilə məşğul olan şəxslə polis arasında mübahisənin videosu yayıldı. Polis əməkdaşı satıcıdan qanunsuz küçə ticarətinə son qoymağı tələb edirdi. Bu isə bir daha paytaxtda küçə ticarəti məsələsini gündəmə gətirdi. Yol kənarlarında, metro stansiyalarının ətrafında küçə ticarəti, küçə satışı davam edir. Amma illərdir ki, bu satış formasının qanunsuz olduğu bildirir. Amma əgər bu qanunsuzdursa, necə olur ki, bu satış forması hələ də var və buna icazə verilir. Küçə ticarəti bir çox ölkələrdə var. Lakin əvəzsiz, gözəl Bakımızda çox təəssüf ki, küçə ticarətinin əcaib formaları var. Zəmbildə, uşaq kalyaskalarında balıq satanlar, ən təhlükəli mallar. Qida məhsulları küçə ticarətində realizə olunur. Kilogramı 2 manata olan kalbasalar, sasiskalar, eləcə də mənşəyi məlum olmayan digər sevilmiş balıqlar hansı ki çox təhlükəli ola bilər. Belə yerdə satmaq daha yaxşı, daha rahatdır. Necə? Yer olsa əlbəttə ötül yerdə satarıq. Məsələn, elə bir yer yoxdur. Belə yol üstü olduğuna görə daha yaxşıdır. Məsələn, gələn gedən çoxdur. Baxır kimə? Sizin üçün bura yaxşıdır? Yox, mənim üçün belə yaxşı deyil ki. Mən yaxşı demam da, mən küçədir. İstisi var, soyuğu var, nə bilmək, ona görə. Yoxsa belə də satırıq da, ötülü yerdə satır, çöldə satır. Yəni, normal bir yer olsa, ötülü yerdə oturarım. Amma belə yox. Çörə puluna işləyən adamlar. Hədə? Vallaha. Yol üstündə olmaq yaxşıdır. Gələn gedən olur, mən 5 sumaq alıb verə elə, bizə gedib, uşaqlarımıza çaydan çörəkdən alıb. Burada satanda sizə rahatdır, yoxsa çətindir? Yəni ki, daha yaxşıdır burada satmaq, yol qırağında, yoxsa? Hə, daha yaxşıdır. Müştəri burada çox olur, yol qırağında. Olanda olur, olmayanda olmaz. Alışveriş üçün yol kənarları yoxsa bazar, market? Mağazı, market. Market yaxşıdır. Market belədir ki, düzgün çəki var, düzgün. Həsə yol kənarında aldadılar? Yox da, nə bilim, ola öyrəşmişik. Mən marketdən alıram, bir də bazardan. Səbəb marketdə yaxşı olur da, seçə bilirəm. Nə istəyirəm, onu alıram. Marketdən alıram, ona görə. Küçədən, yəni ki, məsləhət deyil. Hava, toz, torpaq. Ümumiyyətlə, bu tənzimlənir. Yəni, küçə ticarətinə nəzarət edir Bakı şəhər icra hakimiyyəti, yerli polis şöbələri. Və küçə ticarətini etmək üçün Bakı şəhər icra hakimiyyətinin uyğun departamenti var, o icazə verir. Rüsum ödənilir, kassa qəbzi verilir, ona Bakı şəhər icra hakimiyyəti icazə verir. Qaydalara əsasən səyyar formada və ya daimi ticarət yerindən kənarda, evdə, iş, təhsil yerində, nəqliyyatda, küçə və digər yerlərdə dondurma, alkoqolsuz içkilər, istehsalçı tərəfindən qablaşdırılmış çörək, bulka və qənnadı məmulatları istisna olmaqla digər ərzaq və başqa malları satılmasına yol verilmir. Qanunsuz küçə ticarəti, yəni müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilməyən yerlərdə malların satılmasına və ya işlərin, xidmətlərin görülməsinə görə İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq 80 manat məbləğində inzibati tənbih tədbiri nəzərdə tutulub. Bəli, izlədiniz süjeti, amma bir qəribə bir təzad var burada. Küçə ticarəti qadağandı, səkilərin üzərində satmaq qadağandı. Amma bu qadağan olsa da biz faktik olaraq bunu görürük və bu göyəçəkliyi heç kim dana bilməz. Yəni elə özüm Yasamalda yaşayıram mən. İnşaatçılar metro stansiyasının ətrafı küçə ticarəti ilə aşıb daşır. Əgər qadağandırsa necə onlar satırlar? Deməli gözüm alır. Yox, onlar satırlarsa digərləri niyə sata bilməz? Hansı ki, biz vaxtaşırıq, görüntülər paylaşırıq, görürük, paylaşırıq da, göstəririk də ki, müdaxilə eləyirlər, gəlirlər, dağıdırlar, bir-birinə əsəbləşirlər. Yaxşı insanların dolanışığı naminə göz yumurlarsa, ona da göz yumsunlar, yox ona icazə vermirlərsə, digərlərini ümumiyyətlə küçə yığışdırılsın. Deməli, ortada başqa söhbətlər var. Ona görə də bu ziddiyyətli məqama aydınlıq gəlməlidir ki, cəmatın da beynində şübhə yeri qalmasın. Olmazsa olmaz ki, olmamalıdır. Ay, sağ ol. Olarsa da niyə birinə olar, birinə yox?